Sen tekrar edeyim. Bizim bir yoldaş var. Bir gün geldi ki abi malum öldürem dedim niye? Tuz dirmeni öldürür. Bildin şimdi. Dedim hekime gitti ha. Dedi hekim diyor daha hekime gitmişken dirisi tuzdu. Dedim hekim tamam sayf edilir. Ben cesaretle diyebilirim ki sende bir gram tuz yok. Çok tuzsuz adam. Çok tuzsuz adam sen. Bildiğim kimi değilsin. Böyle böyle şeyler alınır olur Latife. Sonra herhalde ağzım demeye cevap baklarımdı. Masviye gitmişim arvatla. Ben de arvat beni başa düşürdü ya. Zarifat edirim hem bir şey onunla. O, da ondan gizli sözüm yoktu benim. Buralarda şey tapılmırdı. Dükkanlarda zadı da karabakanıydı kabaklar. Getir Moskova'dan uşaklara pazarlı öyleyirdik. Neyse girdim ben o bir maktaba, o sveteydi ben ölsem yoktu yani bilmem, bu da o sveteydi özde. Yazık arkadaş, yedik dayanırdı, övüye satırdı, yedirdi çay, ayakkabı alırdı, sonra don alırdı, ne alırdı böyle şey. Ben de söylemişim bir polkiye gözlüyorum bunu, laf öyle bir saatten çok şeydi. Bir vakit söndüm gördüm ki arkada bir geçek bir Rus kızı var, sen demez satıcı da bu. Burada dayanırdı bu polkayı ben söyleyeceğim durmuşum. Neyse geldi, araba çıktı dedim, geldi, geldin, aldın istedikleri, ha, kurtardın, ha, gel bu kızı da alak. Bu kızı ne diyor ya, dedi. Değil mi, niye sana lazım olur, sen istedersen bana lazım olur. Afra bir eve dayı evde ne ziyanı var, ailemizin biri artar. Böyle bir şeyler alınır, olur, gelir daha kızı. He, oldu. Abi benimle bizim de doğrudan üzerimize mahsus zarafatlarımız var. Her evet. Telefon zengimizde o statı çekirik ve o kadar güzel bir avukat yaradır ki ben de teşekkür ediyorum. Bizim bir yoldaş faydı kulunu danışalım size. Ha buyurun buyurun. Ha. Biz talebe olanda, uşaklar olanda, demek ki 4. 5. sınıfta okuyardık. Şöbel mektep var orada bizim evin yanında öyle. Orada da komşu bir Fatma Hanım arabat var. Onun da indişkaları var bir sürü. Onlar gelip hem şey geçirdi bu heyette otluyurdular ne gayretler bile. Bizim yoldaşların için adında birinin adı Gule'ydi. Bu Gule anlaşılmaz bir uşağıydı. Nedense küsürdü. Nedense kefi yakışı olurdu. Nedense pis olurdu. Bile bilmirdik. Gayri adı bir gayri adıydı. Uşaklara dedim ki gelin. O daha gelir o yandan. Ocak kanı karadı. Dedim gelin buna bir iş kurak, bunu ayrıldık terk edelim. Ha ben cihaz bizden bir masraf edilmiş. Ben şey şeyleriye koşmuşsun kaçmışsın daha bize. Ha. Dedim gelin bizden kulu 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 Elia İlhan'ımız birden. Başladık bizden korla. Kulu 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 dedik. Burada da indişkalar var, otluyumlar. İndişkalar da bu tüylerim kaldırdı. Ola da koşuldu bize. Gulu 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 gulu. Olduk böyle yansan bu. İndişkalar da bir yerde. Letverden Allah size hem şey cansa alıyorsa ben de görüyorum ki doğrudan da bu humor tabii insana avukat verir hem de gülüş diller insan ömrünü uzadır arzuluyor o ömrünüz uzun olsun her zaman böyle bu humor hissi size istiyorum olsa ve eğer humordan söz düşmüşken az sonra daha bir meşhur humor ifaçısının sizin hakkınızda diyeceklerini eşileceğiz çünkü telefon hattında değil bir tamaşaçımız var değiştiriyoruz değil onu hatta çok gözletmeyek ve təqdim edin. Buyurun, sabahınız xeyir olsun. Özünüzü təqdim edin. Sabahınız xeyir olsun, Esmirə xanım. Sabahınız xeyir. Habil mənim, sizin də sabahınız xeyir olsun. Sağ olun, sizin də. Habil mənim, Mir Nazimdir danışan. Ooo, Mir Nazim, sabahınız xeyir. Mir Nazimdir danışan. Mən bugünləri sizi görürəm. Amma çox sevinirəm ki, mən də sizinlə bir uzaq səfərlərdə olmuşam, İran səfərlərində olmuşam. Siz həqiqətən çox kövrək insansınız. Çox böyük sənətkarsınız. Əvəz olunmaz sənətkarsınız. Mən sizinlə həmişə fəxr eləmişəm. Esmirə xanım, Habib müəllim mənim 50 illik yubileyimdə mənim üçün bir türk dilində qəşəng bir söz dedi. Mən də bu günləri istəyirəm ki, Habib müəllimə gözəl bir bayatı deyim. Habib müəllim, üzü qaldım, qaşı yox. Təpə gördüm, daşı yox. O nədir sızıldayır? Gözlərinin yaşı yox.
Bu Habil müəllimin kamanıdır. Habil müəllimin ürəyidir. Sağ olun. Habil müəllim. Mən sizinlə həmişə fəxr edəmişəm. Həmişə fəxr edəmişəm, eləyirəm, eləyəcəyəm də. Allah qoysa, həmişə bax belənçini gözəl. Esmira xanım ki, orada sizə biraz da gözəllik verir maşallah. Esmira xanım, siz də sağ olun. Təşəkkür edirəm. Bütün Astaventes işçilərinə təşəkkür edirəm ki, Habil müəllimi dəvət edirəm. Habil müəllim, Allah sizə can sağlıq versin. Çox sağ olun. Çox təşəkkür edirəm. Respublikanın Əməkdar Artısının Nazim Əsədullayev idi. Zəng elədi, qoşuldu. O da sizə öz təbriklərini bildirdi. Sağ olsun, acı. Bizim acımız zəndi. Bəli. Və yumurdan söz açmışdıq biraz əvvəl. Görək, Respublikanın xalq artisti Yaşar Nuri Habil Əliyevə nə deyəcək? Uşaqlıqda atam eve gələndə bir mahnı oxuyurdu. Bu dərdə neynəsin, hicranı nərin, sağalmır yarası iç məhəbbətin. Böyük gördüm ki, əhval ruhəsi yaxşıdır. Dedim ki, bu mahnı kimindir? Sən tanımazsan, sən nə qanmısan, Habil Əliyev kimdir? Nəhayət elə dövr çatdı ki, mən qandım. Və başa düşdüm ki, bugün bütün şərq dünyasında şərqdən tutmuş o kitabı verələsəz görərsiniz ki, o kimlər ona nə qədər mükafatlar verib. Və bugün 80 yaş hər halda sənətkar üçün, ürəyi olan sənətkar üçün, nə bilim, mən deməzdim ki, Habil müəllimin 80 yaşı var. Və bir şey üstündə mənə hərdən damlayırlar ki, o kamanı yerə qoydu. Kamanı yerə qoydu və televizyonda eylem elədi ki, mən də kamançanı çalmayacağım. Amma onun evində olan kamança, hansı o evdə kimər olmuşam, Habil mənə baxır, o kamança ağlayır və yalvarır ki, ay ustad, gəl mənə dindir, yoxsa günahkar olarsın, günah sahibi olarsın. Habil mənim, san Allah, qoyma kamança sənə yalvarsın. Baş üstə, çox sağ ol Yaşar. Və bu səhərdə doğrudan qoymadı Habil müəllim, həm də bizi qırmadı, ifa elədi kiçik bir parça. Amma inşallah 80 yaşını möhtəşəm qeyd eləyəcəklər, cənab prezident də qatılacaq o tədbirdə. Mütləq Habil müəllim ifa eləyəcək şübhəsiz ki, Yaşar Nurda Allah qoysa, o da... Yox, elə deməyin də Habil müəllim, elə deməyin. Hələ konsertlər olacaq, çox olacaq. Və mən istəyərdim ki, bu arada interaktivə nəzər salaq. Biz tamaşaçılardan soruşmuşduq ki, sənətkarın nə yaşadır və xalqın sevgisi deyə düşünənlər 22 nəfərdir. 11 nəfər düşünür ki, sənətkarı xoşgüzaranı yaşadır. 19 nəfər isə bu qənaətdədir ki, sənətkarı ilə onun sənəti yaşadır. Siz bu üç bəndin üçü ilə də razısınız. Sənətkarı həm xoşgüzaran, həm məhəbbət, həm də öz sənəti yaşadır. Hamısı vacib şeydir. Vacibdir. Sənətkar üçün. Və ya bu xanlara bir səs də əlavə olunacaq. Habil müəllim hər üçünə də müsbət cavabın verdi ki, yaşadır. Bəli, bu üçü ilə də razıdır. Belə qərara gəlirəm ki, bu səhər bizi yaşatmaq üçün yenə də qocaman Habil Əliyevin bir musiqisini dinləyək. İndi yəqin burada canlı ifa eləyərsiniz yəqin ki. Bilmirəm, oraya nətər gedirsəz. Çox güzəl gedir. Buna... Lendi qoyuruq kənara, canlı kalifeyimizin və canlı ifasını burada dinləyək. Mm-hmm.